Salam, hər vaxtınız xeyir. Xəbər portalı kanalına abunə olun və bildiriş zınrovunu açın ki, ən son xəbərləri izləyə biləsiniz. Xəbəri keçməzdən qabaq videoyu bəyənin və zəhmət olmasa videonu izləyərək yorumlarda fikirlərinizi bildirməyi unutmayın. Köhnə Tağlar və Çaylaqqala Azərbaycan ordusunun nəzarətindədir. Oxu24.com xəbər verir ki, bu sözləri Ermənistan baş naziri Nikol Paşinyan deyib. Paşinyan bildirib ki, Rusiya sülhməramların əraziyə gəlməsindən sonra ərazidəki döyüşlər dayandırılıb. Erməni baş nazir hazırda bölgədə qismən sabitliyin olduğunu bildirib. Qeyd edək ki, insidentlə bağlı Dövlət Təhlükəsizlik Xidməti və Müdafiə Nazirliyi ətraflı məlumat yayıb. Erməni sosial media segmentində Kəlbəcərdə hərəkət edən Azərbaycan hərbi kərvanı lentə alınıb. Qazet AS xəbər verir ki, ermənilər Azərbaycan ordusuna məxsus hərbi texnikaların Cermuk kəndinin bir neçə kilometrliyinə yaxınlaşdığını bildirir. Yerli media Cermuk kəndinin yaxınlığında Azərbaycanın hərbi hissə inşa edəcəyini yazır. Artıq indidən Cermukda yaşayan ermənilər qorxuya düşüblər. Hətta bəzi sakinlər Cermukun dəldən çıxacağından ehtiyat edir. Türkiyə və Azərbaycanla əlaqələrin yaxşılaşdırılması lazımdır. Oxu24.com publikasiyasına da xəbər verir ki, bunu Ermənistanın baş naziri Nikol Paşinyan Təhlükəsizlik Şurasının iclasında bildirib. O deyib ki, hər iki ölkə ilə əməkdaşlıq yollarını tapmaq üçün çalışmaq lazımdır. Ermənilər bu kəndləri də boşaldırlar. Azərbaycanın müzəffər ordusunun 44 günlük savaşından sonra işğalçı Ermənistan hər tərəfli iflas durumuna düşməkdədir. 10 illərlə torpaqlarımızda qanunsuz məskunlaşmış qaçqın adlandırılan ermənilərdən əlavə, qəsibkar ölkənin öz ərazisində yaşayan ermənilər də günə-günə daha da ağırlaşan həyat şəraitindən şikayətlənirlər. Oxu24.com xəbər verir ki, Laçın və Qubadlı rayonları ilə sərhəddə yerləşən Sunik mərzinin Xınzirək, Teyx, Görünzur və digər kəndlərinin sakinləri artıq çox sayda malqara saxlamaq imkanına məhrum olduqlarını bildirirlər. Buna səbəb kimi 1990-cı illərdən bəri işğal altında saxladıqları Qubadlı, Cəbrayıl, Füzulinin boş, Mümbit və Rahat otlaqlarının əllərindən çıxması göstərilir. Bu haqda erməni müxbirə danışan Xınzıra kəndinin meri Ervad Malunç həyasızcasına adı çəkilən Azərbaycan ərazilərini tarixi erməni torpaqları adlandıraraq onların əldən çıxmasına təəssüflənir. O bildirir ki, indiyədək buradakı erməni kəndlərinin hər biri yüzlərlə iri və xırda buynuzlu heyvan saxlayaraq, onları kənddən 15-20, hətta 50 kilometr uzaqlıqda Qubadlının Cəbrayılın boş otlaqlarında yemləyirdilər. Azərbaycan ordusu sərhədləri bağladıqdan sonra isə onlar bundan məhrum olurlar. Ona görə də hazırda heyvanları dəyər dəyməzinə 5-6 dəfə ucuz qiymətə satmağa məcbur olurlar. Çoxları işsizlik, dolanışıq ucubatından kənddən köçməyə başlayıb. Qonşu Tex kəndində də oxşar durumdur. Kəndi sakinlərindən biri bildirib ki, indiyədək 50-60 min malqaranın saxlanıldığı kənddə hazırda yalnız 5-10 min heyvan qalıb. Ermənistanın baş naziri Azərbaycanın Hadrut qəsəbəsi yaxınlığında Azərbaycan Silahlı Qüvvələrinin antiterror əməliyyatı ilə bağlı Ermənistan Təhlükəsizlik Şurasının təcili iclasına çağırır. Yeni Sabah AS xəbər verir ki, bu fikirləri deputat Aydın Mirzazadə səsləndirib. Azərbaycanın öz ərazisində keçirdiyi əməliyyatın Ermənistana nə dəxli var? Deyəsən, Azərbaycanla 44 günlük müharibə və kapitulyasiya aktı onlara dərs olmadı. Deyəsən, Ermənistan artıq 26 sentyabrdakı vəziyyətin olmadığını və heç zamanda geri qayıtmayacağını unudum. Ermənistan az qala vətəndaş müharibəsi həddindədir. Təhlükəsizlik Şurasının nəinki təcili, heç növbəti iclası da çağırılmır. Faktiki olaraq iki hakimiyyətli lider Təhlükəsizlik Şurasının iclası çağırılmır. Ermənistan ordusu az qala bütün hərbi texnikasını Azərbaycanla müharibədə itirib, Təhlükəsizlik Şurasının iclası çağırılmır. 10 mindən çox gənc və subay hərbiçini müharibədə itirib, Təhlükəsizlik Şurasının iclası çağırılmır. Xaricdəki erməni diaspor dairələrinin tanınmış simaları Ermənistanın ana xətrinin təhlükəli olduğunu elan edirlər. Təhlükəsizlik Şurasının iclası isə çağırılmır. Ermənistanın özünün uydurduğu dünyadan ayrılmağının vaxtı deyilmi? Azərbaycanın dərsi onlara az olmadı mı? Onların Azərbaycanla oyunun ilk növbədə
özləri üçün təhlükəli olduğunu fərqində nə vaxt olacaqlar, deyə deputat vurğulayıb. Hadrut ərazisindəki artan gərginliyin hansısa başıpozuq erməni dəstələrinin əməli olduğunu düşünmürəm. Məğlub ermənilərin bu cəsarəti yoxdur, ola da bilməz. Yeni Sabahas xəbər verir ki, bu fikirləri politoloq Ərasun Oruclu son günlər Xocavənd rayonunun Hadrut qəsəbəsinin şimal-qərb hissəsindəki meşəli ərazidə bəzi erməni silahlı birləşmələrinin Azərbaycan hərbiçilərinə hücumlarını şərh edərkən bildirib. Onun fikrincə, əslində məsələ başqa cürdür və baş verənlər iki mühüm hədəfə yönəlib. Birinci, hələ Sovet dövrünün Hadrut rayonu ərazisində mövcud olmuş radioelektron mübarizə stansiyasına nəzarəti qaytarmaq. İkinci, Şuşanı mühasirəyə salmaq. Politoloq deyir ki, hər iki məntəqə hərbi strateji baxımından son dərəcədə əhəmiyyətlidir. Belə ki, Hadrut ərazisində yerləşən stansiya həm İranın, həm də Azərbaycanın hava məkanını nəzarət etməyə imkan verir. Şuşanın strateji əhəmiyyəti də bəllidir. Şuşa kimdədirsə, Qarabağa nəzarət də ondadır. Amma belə bir iddialar ermənilərin gücü çərçivəsində təmin oluna bilməz. Və qismən onların hədəfi də deyil. Qarabağda hərbi baza qurmağı planlaşdıran Rusiya üçün hər iki məntəqə son dərəcə ciddi əhəmiyyət kəsb edir. Ermənilər isə həmişə olduğu kimi bu məsələdə də alət rolunu oynayırlar, deyə politoloq qeyd edib. Ermənistanı üçtərəfli bəyanata ciddi şəkildə əməl etməyə və destruktiv fəaliyyətdən qaçınmağa çağırdı. Yeni Sabah az xəbər verir ki, bu sözləri Azərbaycan Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsinin rəisi Leyla Abdullayeva Twitter hesabında yazıb. Xarici İşlər Nazirliyinin rəsmisi bildirib ki, Azərbaycan tərəfi Rus sülh məramlıları ilə birlikdə bölgədə sülh və güvənliyi təmin etmək üçün lazım olan önləmləri alacaq. Ermənistan mediası Azərbaycan ordusunun ermənilərə bəzi kəndləri boşaltmağı tələb etdiyini yazır. Publika az xəbər verir ki, ordumuz Zəngilan rayonunun Qafqan rayonu ilə yerləşən Ağkənd və Qazancı kəndində yerləşən erməni hərbi birləşlərinə ərazini tərk etmələrini tələb edib. Bununla yanaşı, Azərbaycan hərbiçiləri erməni silahlı birləşmələrinin Əkərək kəndini tərk etməsi üçün səs ucaldan vasitəsilə xəbərdarlıq edib. Ümumilikdə ermənilərə kəndləri boşaltması üçün 10 saat vaxt verilib. Erməni Telegram kanalları Azərbaycan ordusu ilə erməni hərbi birləşmələri arasında yarım saat atışmanın olduğunu iddia edirlər. Lakin Sünikyəni Zəngəzur qubernatoru Melikset Pagosyan atışma iddiasını təkzib edib. Heç bir atışma olmayıb. Azərbaycan hərbçiləri səs ucaldanlar vasitəsilə erməni tərəfinə əvvəlki mövqelərinə geri çəkilməyi tələb etdilər, o deyib. Nə baş verir? Ermənistan işğal dövründə bir sıra ərazilərdə olduğu kimi Qubadlı və Zəngilan istiqamətində dövlət sərhədini qanunsuz olaraq dəyişdirib. Adı çəkilən ərazilər Azərbaycanın BMT tərəfindən tanınmış dövlət sərhədi tərkibindədir. Ordumuz dövlət sərhədinin bərpa edilməsi istiqamətində addımlar atır. Azərbaycan Silahlı Qüvvələrinin zabiti Vəliyev Vüsal İslamoğlunun şəhid olduğu müəyyənləşib. Yeni Sabah az xəbər verir ki, oktyabrın ikisindən yaxınları zabitlə əlaqə saxlaya bilmirdilər. Murov zirvəsi uğrunda gedən döyüşlərdə şəhid olan mayorun cənazəsi sabah Naxçıvana yola salınacaq. Qeyd edək ki, Vəliyev Vüsal 1988-ci ildə Şərurun Dizə kəndində anadan olub. Nişanlı olan Mayor Vəliyevin qarşıdakı aylarda toyu planlaşdırılırdı. Şəhid zabitin atası isə oğlunun itkin düşməsi xəbərinə dözməyib oktyabrın 13-də övladı üçün ev tikmək məqsədi ilə aldığı torpaq sahəsində olarkən qəfil dünyasını dəyişib. Allah rəhmət eləsin. Məşhur teleaparıcı Lalə Azərtaş sosial şəbəkədə ailəsinin arxiv fotosunu paylaşıb. Yeni Sabah az xəbər verir ki, Lalə Azərtaş Instagramda ilk dəfə atasının fotosunu paylaşaraq şəhid qızı olduğunu etiraf edib. Şəhidim atam Əliyev Tahir Qurbanoğlu. 1993-cü ilin yanvar ayında Qarabağ uğrunda gedən döyüşlərdə qəhrəmancasına vuruşub. İyulun 25-də Füzuli şəhərində qəhrəmancasına döyüşərək şəhidlik zirvəsinə ucalıb.